meşenin güzelliği. Elman müəllimdir. Nə oldu? Gəl yu burada, təmizdir su. Biz hal-hazırda Vikinglərin xəzinəsini axtarırıq, ancaq tapa bilmirik. Görək də, indi çalışacaq tapaq. Ümidlərimizi tətbiqləyəndə. Bura çollar suyudur, Bakıdan çəkilir, Bakıya çəkilir. İndi bunu istəyirik. Gəlirə Bakı çəkilir. Burada alanlar da çəkəyik suyu. Belə. Görürsünüz, meşanın ortasında yağış sularının axması için kanalizasiya düzəldiblər. Kanal bak, kanalizasiya bak. Buradan girir, buradan çıxır, axır gedir. Gördünüz, təbiət. Bura meşədir, amma yerdə su qalmır, palçıq yox, heç nə yox. Malina buradadır, bax, malina. Oy, bax, bu bitkidir. Mustafa abi incələyəcək, görəcək onu. Hansı ailəyə aid olduğunu. Hansı sinifə, deyə olur, bax. Bunlar uşaqlar yine. Ne bu ne malina? Oy, çok iyi yolublar. Ne oldu da bu? Sen çiğnen abi. Biz şimdi birazdan reisebitlerimize minip yolumuza devam edeceğiz. Demek meşenin içinde göre. Görə biz indi hansı tərəfə gedəcəyik? O müəyyənləşdirməliyik. Bizdə Neftçalanın içində belə yol yoxdur. Demək biz hardan gəlmişik? Lens Maskordenlə. Getdik Naturspark parka. Oradan dala qayıtdıq. İndi yəqin ki buradan Vorvodeş Toriyet tərəfə istiqamətinə yol alacaq. Bu tərəfə. Ben de maşına minim, maşınları getireyim. Aha. Nami orada da ola bilər. Hə? Orada var. Nəsə ola bilər. Görsən deməm də geyim ora baxım. Aha. Nami gəldi ya. Sumuşdum ha. Mənim də onu təşəbbüsüm gündə var orada. Yığ, yığ, qoyma.